Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları tərəfindən kultivasiya yolu ilə yetişdirilən narkotik tərkibli bitkilərin aşkar edilməsi və satışı ilə məşğul olan şəxslərin aşkar edilməsi istiqamətində xüsusi əməliyyat tədbiri həyata keçirilib. Daxil olmuş məlumat əsasında Biləsuvar rayon sakini əvvəllər məhkum olunmuş Ağalar Xəlilov paytaxt ərazisində saxlanılıb. Onun Xəzər rayonunu Albalıq bağları sayəsində yaşadığı evə baxış zamanı 13 kiloqram çəkidə qurudulmuş marixuana və narkotik vasitələrin çəkisini müəyyən etmək üçün istifadə edilən elektron tərəzi aşkar edilərək götürdü. İlkin sorğu zamanı Ağalar Xəlilov marixuananı Sabunçu rayonunun Maştağı qəsəbəsində əkdiyini, kultivasiya yolu ilə yetişdirdikdən sonra satmaq məqsədi ilə yaşadığı evə gətirdiyini bildirib. Baş idarə əməkdaşları tərəfindən əməliyyat tədbirlərini davam etdirilərək Ağalar Xəlilovun narkotik tərkibli bitkiləri əkdiyi Maştağı qəsəbəsindəki bağ sahəsinə baxış keçirilib. Nəticədə oradan yaş halda çəkisi 1 tona yaxın 168 ədəd çətənə bitkisi də aşkar olunaraq götürülüb. Qeyd edilən hər iki faktla bağlı baş idarədə cinayətçi başlanıb saxlanılan şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.